اذكر مسرعك بين يدي أهلك ولا طبيب يمنعك ولا حبيب ينفعك. Buyurur, o günü yad elə, İmam Hadinin sözüdür. O günü yad elə ki, öz ailövün gözü qabağında xəstələnib ölümlə əlbəyax olacaqsan. Başının üstündə sənə ölümdən nicat verəcək bir təbib tapa bilməyəcəksən və sənə kömək eləyəcək bir dostun olmayacaq. Mən keçən həftələrdə dedim, nə qədər sadə həqiqətlər var ki, biz yanından keçib gedirik. Amma diyan çox şey qazanırıq. Heç nədir, bu hədis bildiyimiz şeyi bizə xatırladır. İmam Hadi buyurur ki, indi ki gəzirsən, dolanırsan, keyfin köçdür, o günü yadında saxla həmişə. Həmişə o günü yadında saxla ki, sən uzanmışsan, ölümlə çarpışırsan, hamıdan məhəttəl deyanıb baxır. Qüdrətlər gücdən düşüb. Burada tanışdıq kömək eləmir. Dost, qardaş, övlad, hamısı aciz. O günü yadva sal. Hamısı baxır, sən çarpışırsan, hamısı da aciz deyanıb sənə tamaşa eləyir, əllərindən heç nə gəlmir sənə kömək eləməyə. Ən qəti həqiqətlərdən biri ölümdür. Hamı bilir öləcək. Quran da dəfələrlə bunu deyir bizə. Quran deməsə də bilirik, Quran da vurğulayır. Bildiyimiz şeyi yadımıza salır. Həmin cümə surəsi ki, cümələr oxuyuruq. Qul innəl məutəlləzi təfirrunə minhu. Nə gözəl ayədir bu. Qul innəl məutəlləzi təfirrunə minhu fə innəhu mulaqikum summa turaddunə ilə aliməl qeybi və şəhadə. Buyurur, o ölüm ki siz ondan qaçırsınız, hökmən görüşəcəksiniz onunla. Hökmən bir yerdə sizin sorağınıza gələcək, heç gözləmədiyiniz bəzən məqamda. Gəlib sizi yaxalayacaq. Ondan sonra nə olacaq? Summa turaddunə ilə aliməl qeybi və şəhadə. Nə gözəl ayədir bu. Ki mən görmüşəm, gözümlə görmüşəm ki, arif adamlar namaz qılır, bu ayəyə çatanda özünü saxlaya bilmir. Summa turaddunə ilə aliməl qeybi və şəhadə. Ölümdən sonra sizi aparacaqlar qeyb və aşkardan xəbərdar olan Allahın huzuruna.